important for us, especially after. Bizim üçün daha əhəmiyyətlidir ki, xüsusən də indi məhz 30 il ərzində Ermənistanın, hətta bizim torpağımızın 1 kvadrat santimetrini belə azad etmək, oradan çıxmaq, məhz çıxmaqdan imtina etməsini nəzərə alaraq, lakin biz dərdik ki, bu indi belə olmasın və Paşinyan bunu dedi ki, Azərbaycanın ərazi bütövlüyün Qarabağda daxildir. Amma Xankəndidə 2019-cu ildə o nə söyləmişdir? Onların məhz müdafiə naziri söyləyirdi ki, yeni ərazilər üçün yeni müharibə olacaq. Beləliklə, o da həmçinin 2019-cu ildə o Azərbaycanların ünvanına söylənən bir təhlükəli, bir təhlükə idi, hədə idi. Təbii ki, bu məhz onu söylədi. İndi isə o söyləyir ki, Qarabağ Azərbaycandır. Bu müharibəyə görə bunu belə söyləyir. Bu onunla bağlı deyil ki, o öz ideologiyasını dəyişibdir. İdeologiya yenə də eynidir. Onlar yenə də həmin ideologiyayla yaşayırlar. Onlar Ermənistan hökuməti ilə müxalifət arasındakı olan fərq sırf onunla anlayır ki, onlar bilirlər ki, əgər onlar yenə də bizim torpaqlarımıza göz diksələr, biz onları əzəcəyik ki, bu heç də ona baxmır ki, kim kimə nə deyir və bəzi gözəl paytaxtlardan, Avropa paytaxtlarından nə onlara söylərsə, bundan asılı olmayaraq bu başlayacaqdır. Və müxalifət isə Paşinyanı istəyir devirsin. Onlar istəyirlər ki, bu baş versin. Onlar istəyirlər ki, o bu səhvə yol versin və daha sonra isə onlar istəyirlər ki, özləri hakimiyyətə gəlsin. Ona görə bizə garantiyalar lazımdır. Elə bir garantiya olmalıdır ki, biz həmin garantiya çərçivəsində istədiyimizi görə bilək. Və ən yaxşı, əgər belə demək olarsa, bu, Qafqazdakı sülh üçün ən yaxşı meyar ola bilər.